Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 2018-ci ildə Fransa prezidenti Emmanuel Macronun Qərib dənizindəki Saint Martin adasında çəkilmiş foto şəkilləri gündəmə çevrilib. 32 gün az xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, o, bu fotolara görə həm yerliləri tərəfindən əsl tənqid dalğasına məruz qalıb. Ölkənin prezidenti yarı çılpaq qaradərili oğlanı nəvazişlə qucaqlayır və onlarda çəkiliş anında operatorlara nalayiq jest edir. İsti qarib çəkilişindən çox keçmədən yeni kadrları vətəndaşların əlinə keçib. Qeyd edilir ki, Macronun bu görüntüləri onun olimpiyada hazırlaşmağının çətinliklərindən yorulub, dəniz yaxtasında dincəlməyə getməsindən sonra lentə alınıb. Kadrların birində güya mühafizəçi olan bir kişi Macronun əlindən tutur, digəri alovlu öpüş anını çəkir.